Anar Bey, bildiyiniz kimi 9 mayda Azərbaycan torpağında bir parad keçiriləcək və o paradda qondarma rejimin nümayəndələrinin iştirakı və rus sülh məramlarının iştirakı gözlənilir. Bu parada Azərbaycanın hazırki cavabı adekvatdırmı, yoxsa nə etməlidir Azərbaycan hakimiyyətinin? Əvvəl onu bildirim ki, ümumiyyətlə 10 noyabr bəyannaməsindən sonra təkcə parad məsələsi deyil, ümumiyyətlə dırnaq içində olan ifadə eləsək, bu Rusiya sülh məramları kifayət qədər separat fəaliyyətlə məşğuldurlar. Onlardan biri də bu növbədi parad məsələsidir. Düşünürəm ki, parad məsələsindən bağlı istər Azərbaycan ictimaiyyətinin təbii ki, kəskin bir münasibəti var, amma o münasibətdə adekvat olaraq Azərbaycan hakimiyyəti də addımlar atmalıdır. Bu addımların hansı cür olacaq, nə cür addımlar atılacaq, bununla bağlı hələlik söz demək biraz tezdir. Çünki ola bilsin ki, bu kimi məsələlər Azərbaycan hökumətinə imkan versin ki, orada antiterror əməliyyatları aparıla bilsin. Antiterror əməliyyatları da aparılacaqsa, bu təbii ki, açıqlama verilməsi, xalqın bununla bağlı öncədə məlumat verilməsini təbii ki, doğru hesab etmirik biz də. Düşünürük ki, bu əməliyyatlar adından da olduğu kimi həyata keçirilirsə, biz məhz həmin gün bunun deməli şahidi olacağıq. Amma məsələ belədir, biz təbii ki, bu məsələyə münasibətimizi bildirdik ki, orada hər hansı bir parad keçirilə bilməz və bu parad Azərbaycana qarşı bir təhdiddir və bu paradın keçirilməsi, ümumiyyətlə buna cəhd göstərilməsi, hətta bu məsələnin müzakirəyə çıxarılmaq belə açıq aydın Rusiyanın Azərbaycana qarşı ciddi bir təzyiqin olduğunu göstəricisidir. Və siz özünüz də deməli görürsünüz ki, təxminən 2 ay yaxındır bu məsələ ciddi şəkildə Azərbaycan rəsmiləri, hətta Azərbaycan prezidenti səviyyəsində Rusiya ilə bağlı məsələlər gündəmə gətirilir. Mətbuat konfransında ilk dəfə dedik ki, bizim orada sülh məramlar, yəni hansı prosesləri həyata keçirdik xəbərimiz var. İskəndər raketləri ilə bağlı dediyi məsələlər ki, biz rəsmi cavab gözləyirik, bütün məlumatları bilirik və nəhayət Rusiyanın strateji əməkdaşlıq məsələsinə bağlı toxundu ki, təbii ki, Rusiya bizim strateji bir müttəfiqimizdir, amma strateji müttəfiqlər də səmimi olmalıdır. Bu, Azərbaycan hakimiyyətinin də orada aparılan təxribat xarakterli və separat fəaliyyətinə Rusiya sülh məramlarının bir münasibəti idi. Düşünürəm ki, çox ciddi şəkildə Azərbaycan hökuməti buna cavab verməlidir və bu bizə imkan verir ki, Rusiya sülh məramlarının bölgədən və bu kimi addımlar sadəcə parad deyil, bunlar bir-bir yığılır. Bu kimi addımlar göstərir ki, Rusiya bura sülh məramları ilə gəlsə də Rusiya sülh məramı deyil və bu fəaliyyətlər həm də Rusiya və Türkiyənin birgə monitorinq mərkəzi vasitəsilə də yəni, bu notlar alınır. Düşünürəm ki, tezliklə bu məsələnin ümumiyyətlə bölgədəki deyək ki, problemlərin ikinci mərhələdə çözülməsinin yolu ya yeni əməliyyatların başlaması, ya kiçik bir müharibənin başlamasından keçəcəkdir. Anar Bey, Azərbaycan cəmiyyətinin bir qrupunda Zəngəzur tələbi var. İndiki dönəmdə nə dərəcədə real görsənir Azərbaycanın öz əzəli tarif torpaqlarının geri qaytarılması? Məsələ torpaqların geri qaytarılıb, real olub-olması məsələsi deyil. Məsələ cəmiyyətdə bu kimi çalışıların olması doğrudur. Hesab edirəm ki, bunlar vacibdir. Ümumiyyətlə, Azərbaycan ictimaiyyəti, Azərbaycan siyasi partiyaları, Azərbaycan düşünən insanları Rusiya məsələsində, torpaq məsələsində, mən düşünürəm ki, biz birgə bir ümumi bir, deyək ki, ortaya bir mövqe qoymalıyıq və istər müxalifət, istər ictimaiyyət, istər hakimiyyət tarixi torpaqların geri qaytarılması ilə bağlı mövqe səsləndirməsi normaldır. Hesab edirəm ki, bizə qarşı aparılan bir sıra belə deyək, soyuş, savaşın kriterlərini götürsək ki, psixoloji təzyiq var Azərbaycana qarşı, necə ki, bunlar deyirlər. Ki, biz məsələn, yaxınlarda köçəliyən baxdızdır, dedi, biz hadrutu alacaq, geri alacaq, torpaqları geri qaytaracaq falan. Deyirlər, biz də təbii ki, bunun qarşında deyirik ki, biz də Xankəndiyə gedəcəyik, biz də İrəvanı geri qaytaracaq, biz də Zəngəzuru qaytarmalıyıq, bunlar bizim tarixi torpaqlarımızdır. Bunların dilə gətirilməsində, deyilməsində məsələni reallığa bağlayıb bağlamamaqla götürmək doğru olmaz. Azərbaycan ictimaiyyətinin tarixi torpaqları ilə bağlı bir məsuliyyətə hazırlamaq lazımdır. Hesab edirəm ki, doğru çağırışlar. Anar Bey, siz özünüz də qeyd etdiniz ki, 10 noyabr bəyanatının şərtləri kobud şəkildə pozulur. Həmçinin
Naxçıvana dəhliz məsələsi də gündəmdədir, bir tələblər var. Bu şərtlər pozulursa Azərbaycan tərəfi hansı addımlar atmalıdır? Bilirsiniz ki, Lavrovun artıq səfəri başlayıb. Bu səfər də düzdür, bir rutin xarakterli səfər olsa da, amma daha çox elə bu 10 noyabr bəyannaməsinin müddəalarının yerinə yetirilməməsi ilə əlaqədardır həm də. Burada təkcə dəhliz məsələsi deyil, məsələn, xatırlayırsınızsə, Qazaxın kəndləri məsələsi də var, o da hələlik öz həllini tapmayıb. Diplomatiyada məsələlər bir an öncə həll olunur, biraz uzun sürə bilir. Düşünürəm ki, Azərbaycan bu məsələlərdə öz strateji müttəfiqi Türkiyə ilə birgə bir səbirli və dözümlü bir münasibət göstərir hələ ki. Amma bunun da bir təbii ki, limiti olacaqdır. Hər halda bəlli bir sürə lazımdır. Biz nəzərdə alaq ki, bunun üzərindən illər keçməyib, təxminən 4-5 aydır və hesab edirəm ki, çox qısa bir müddət ərzində bu müddəaların yerinə yetirilməsi əgər reallaşmayacaqsa, Azərbaycan bu məsələdə çox ciddi şəkildə addımlar atmalıdır. Hə, nə kimi addımlar atılacaqdır? Bu artıq təbii ki, öz strateji müttəfiqlərlə məsləhətləşib ortaya qoyacağı addımları o zaman biz görəcəyik. Anar bəy, biz Türk dövlətlərinin görüşünü gördük. Ardınca Baydenin erməni soyqırımı ifadəsi. Bir Turan birliyinin yaranmasına ehtiyac varmı və proseslər nə qədər sürətli ola bilər? Əslində, bu bizim təbii ki, ən böyük mənəvi ideoloji olaraq böyük bir arzumuzdur ki, Turan birliyi yaransın, Türk dövlətləri birliyi. İndi məsələ sadəcə Turan birliyi məsələsi deyil. Ümumiyyətlə, Türk dövləti birliyinin bir araya gəlməsi və daha sıx əməkdaşlıqlar bu vacib faktordur və son illər çox sürətli şəkildə bu proses gedir və ən sonuncu qeyri-rəsmi zirvə toplantısında hətta türk dilli ölkələr deyil, türk dövlətləri birliyi adlandırılması məsələnin də Qazaxıstan prezidentinə irəli sürülməsi hesab edirəm ki, təqdirə layiq bir məsələdir. Mən bu çox real görürəm bu birliyi və hesab edirəm ki, bu birlik daha da böyüməlidir. Tez söhbət türk dövlətlərindən getmir. Hətta məsələn, mən keçən təklif elədim ki, mətbuata çıxışlarım birində mütləq buraya postsovet ölkələrindən Ukraynanın, Gürcüstanın və Moldovanın dəvət olunması lazımdır. Çünki bu hər üç ölkədə həm kifayət qədər türk soylu xalqlar yaşayır, həm də hər üç ölkə Rusiyanın müstəmləkə siyasətindən əziyyət çəkən ölkələrdir. O baxımdan hesab edirəm ki, bu birlikdə gələcəkdə Ukrayna, Gürcüstan və Moldova da deməli təmsil oluna bilər. Burada əsas məsələlərdən biri də təbii ki, unutmayaq ki, bunlar bu birlik güclənərsə Rusiyanın bu dediyim kimi Güney Qafqazda apardığı bu müstəmləkə siyasətinin sona yetməsinə səbəb ola bilər. Bir çox siyasilər, politologlar şərh verir və bildirirlər ki, Turan birliyi yaranarsa Rusiyada olan Türk Muxtar Respublikalarının da dövlətlərinin də parçalanması olacaq. Nə dərəcə inandırıcıdır və bu Türk dövlətlərinə nə verə bilər? Rusiyanın, indi mən sizə bir şey deyim, baxın, məsələn, başqa suallarda zaman-zaman meydana çıxır. Özəlliklə, məsələn, politologların, siyasi şərhçilərin belə bir deməli, müzakirə etdiyi məsələlər var ki, Rusiya niyə demokratikləşmir? Ümumiyyətlə, Rusiyanın demokratikləşməsi məsələsi baş verərsə, əslində, Rusiyanın dağılma təhlükəsi daha çoxdur. Çünki, sadaladığınız kimi, Rusiyada kifayət qədər azsaylı xalqlar var və bu xalqların da bir çoxu türk soyludur. Təbii ki, bunun nəticəsi gələcəklə bağlı göz önündə tutularkən Rusiyada nələrin baş verəcəyini görmək kifayət qədər açıqdır. O baxımdan da Rusiya-Ukrayna məsələsində fikir verdinizsə, əslində bir ölüm-qalım məsələsinə girişmişdi. Amma son illərdə Rusiyanın diqqət edin qərbinə münasibətlərini soyması, məsələn, bir neçə faktor vardı. Bu faktorlara da diqqət edəndə görünür ki, Rusiyanın, xüsusən də Putin hakimiyyəti istərli şəkildə Rusiyanın demokratikləşməsinə qarşıdır. Bəli, dediyiniz kimi, bu xalqların muxtariyyət tələb etməsi və s. məsələlər var. Diqqət edin, məsələn, son illərdə qərbinə olan münasibətləri hansı cəbhələrdə Rusiya qərbinə bir şey apardı. Bir Navalny məsələsində çox açıq şəkildə qərb-Rusiya münasibəti ortadaydı. İkinci, Ukrayna məsələsində deyək ki, qərb-Rusiya ilə yenə toqquşmağa başladı. Üçüncü məsələ Qarabağda
bütün hallarda Qarabağda da qərblə, indi hər sual ola bilər ki, burada Fransa məsələsi, Fransa bütövlükdə qərb deyil, yəni Türkiyə burada əslində daha çox qərbin sözçü rolunda iştirak edirdi. Və Qarabağ məsələsində də bir toqquşma vardı qərblə. O baxımdan düşünürəm ki, Rusiyanın və nəhayət Amerika ilə açıq şəkildə münasibətlərinin toqquşması, Bidenin hakimiyyətə gəlməsi və təbii ki, demokratların həm də ideoloji olaraq insan haqları, söz azadlığı, demokratiya məsələsində Rusiya baskıları artırması, yəni Demokratlar Partiyasının bu ideoloji xəttidir. İkinci bir tərəfdən, bunlar həm də 2016-dakı Amerikadakı seçkilər Rusiyanın qarışmasını da unutmurlar. Bu təzyiqlər güclənəcək Rusiya qarşı və Rusiya da bunu kifayət qədər fərqindədir və çalışır ki, əlbəttə ki, Turan Birliyinin, Türk Dövlətləri Birliyinin qorunması Rusiya üçün bir böyük bir təhlükədir. Orada dediyim kimi, asali xalqların qalxınması, oyanışı Rusiya gələcəkdə çox ciddi zərbələr vura bilər. O baxımdan da biz Türk Dövlətləri Birliyini günü-gündən hər gün daha da güclənməsini bütün səyimizlə çalışmalıyıq ki, təkcə hökumətlər, hakimiyyətlər deyil, ümumiyyətlə, ictimaiyyətdə siyasilər, aktivlər, aydınlar, ziyalılar bu məsələni daim gündəmdə saxlasınlar və dediyim kimi, biz bunun ictimai bazasını hazırlamalıyıq ki, bura ümumiyyətlə Rusiyanın istilasından əziyyət çəkən, dediyim kimi, post-sovet ölkələri də orada iştirak eləsinlər. Və hesab edirəm ki, Azərbaycan bu məsələdə Gürcüstanın, Ukraynanın, Moldovanın Türk Birliyində iştirakına nail ola bilsə və bu fikri reallaşdıra bilsə, kifayət qədər böyük güzəl etmiş olacaq. Anar bəy, Azərbaycan hansı addımlarla Rusiyanın və qondarma rejimin paradına, dırnaqarası paradına cavab verə bilər sizcə? Dedim ki, bunun bir hərbi təbii ki, cavabı var. Yəni, güc yolu ilə cavabı var, bir antiterror əməliyyatı başlatması ilə cavabı ola bilər. Çünki buna bütün havada yol verilməməlidir. İkinci bir tərəfdən, buna təbii ki, əgər bir soyuq savaş dönəminin bir psixoloji baskısı kimi baxırıqsa, Azərbaycan da bu mesajları verməlidir. Məsələn, Azərbaycan bu müharibədə göstərdi ki, tək deyil və kifayət qədər ciddi strateji müttəfiqləri var. Mən düşünürəm ki, biz, məsələ, ayın 8-də bilirsiniz ki, Şuşa işğal olunmuşdu və biz həmin o işğal günündə bir simbolik olaraq orada Azərbaycana dəstək verən ölkələrin hərbi atəşələrini Şuşaya apara bilərik və yaxud da ki, o ölkələrin müdafiə nazirlərini, ordu komutanlarını dəvət edə bilərik və göstərə bilərik ki, Azərbaycan nəhayət 27 ildən sonra Şuşanı işğaldan azad etdi, bir qalib xalq obrazı nümayiş elətdirib və bizim bu məsələlərdə torpaqlarımızın, ərazi bütövlüyümüzün azad olunmamasında tək olmadığımızı, dostlarımızın, müttəfiqlərimizin olduğunu göstərib. Oradan biz də bir o psixoloji mesajımızı verə bilərik və bunu eləmək də hesab edirəm ki, çox da çətin bir məsələ deyil. Məsələn, Türkiyənin müdafiə nazirini dəvət eləmək olar, Pakistanın, İsrailin, Böyük Britaniyanın, deməli, səfirliklərini dəvət eləmək olar, hərbi atəşələrini dəvət eləmək olar və oradan təbii ki, bir mesaj vermək olar dünyaya. Hesab edirəm ki, Azərbaycan ictimaiyyəti, Azərbaycan siyasiləri də bu məsələdə çox aktiv rol almalıdırlar. Bu məsələnin təbii ki, siyasi psixoloji tərəfidir, ideoloji tərəfidir. Amma belə bir parad keçiriləcəksə orada, bu paradın keçirilməsinin qarşısı mütləq və mütləq alınmalıdır Azərbaycan ordusu tərəfindən, Azərbaycan güc strukturu. Anar bəy, həmçinin Lavrovun Bakıya gəlməsi və ortada 11 dırnaqarası soyqırım ifadəsi nələr dəyişə bilər? Çox maraqlı bir məqama toxundunuz. Bu özü göstərir ki, Rusiyanın bu məsələdə birtərəfli siyasətini və Azərbaycana qarşı münasibətinin göstəricisidir. Təsəvvür edin ki, sülh məramlı adını daşıyan bir ölkənin xarici işlər naziri bölgəyə səfərə gəlir və gedir erməni soyqırımını bağlı abiyyəni ziyarət eləməyə. Bu, təbii ki, yol verilməz, ümumiyyətlə, diplomatiyada da hesab edirəm ki, çox yanlış bir deməli, addım oldu. Amma təbii ki, Rusiyanın bölgədəki xüsusən Güney Qafqazdakı 200 ildir apardığı bu müstəmləkə siyasəti göstərir ki, Rusiya nə diplomatiyada, nə siyasətdə bir çox sərhədləri tanımır.
Lavrovun Azərbaycana gəldiyi anda təklif edək ki, mütləq Xocalı soyqırımı abidəsinin önünə aparmalıdırlar Lavrovu. Bizim Xarici İşlər Naziri bunu təşkil etməlidir. Mütləq protokol qaydasına salınmalıdır. Xocalı soyqırımının o abidənin önünə getməlidir və Xocalı soyqırımından bağlı da fikirlərini bildirməlidir. Ya bu cür olmalıdır, ya da ki, başqa cürlü hesab edirəm ki, bu Azərbaycana qarşı böyük bir hörmətsizlikdir və saygısızlıqdır. O baxımdan da Rusiya, biz başından bəri dedik ki, Rusiya burada sülh məramlı ola bilməz. Rusiya burada dırnaq arasında sülh məramlıdır. Əslində, xoş məramlı olmayan sülh məramlı statusundadır və etdikləri, həyata keçirdikləri bütün separat fəaliyyətlər Azərbaycanın ərazi bütövlüyünə qarşıdır. Azərbaycan ərazi bütövlüyünü təhdid etməyə qarşıdır. Çünki Azərbaycan hələ ikinci kəs cümhuriyyətini qurandan Qarabağ münaqişəsinin yaradılması və münaqişənin içərisində sürüklənməsi Azərbaycanın birbaşa Rusiyanın təhdidi ilə olub və bu deməkdir ki, Rusiya hər zaman Azərbaycanın müstəqilliyinə qarşı bir təhdid oluşturan bir ölkədir. O baxımdan da bunların cavabı verilməlidir. Mütləq və bu diplomatik şəkildə bizim Xarici İşlər Naziri tərəfindən bu cavab gecikdirilmədən verilməlidir və təbii ki, Türkiyə tərəfindən də bu cavab verilməlidir. Mütləq bu məsələyə münasibət bildirilməlidir. Hesab edirəm ki, bu böyük bir hörmətsizlik və böyük bir sayğısızlıqdır və mütləq Lavrovun Azərbaycanda gəldiyi zaman Xocalı soyqırımını abidəsində ziyarət etməyini biz görməliyik. Görməyəcəksə bununla bağlı da çox ciddi şəkildə Azərbaycan ictimaiyyətinin etiraz səsləri eşidəcəklər.